Sınavdan gedəndə nə aparacaq? Bu paltarları da burada qoyub gedəcəm. Bu qulağımıza taxdığımız, boynumuza, hər şey. Hətta adımızı qoyub gedəcəyik. Hər şeyi, hər şeyi burada qoyub gedəcəyik. Heç bir şey aparmayacaq. Ən sevdiklərimiz belə bizi torpağa tapşırıb dönəcəklər. Onlar da bizi tərk eləyəcək o anda. Bizdən nə qalacaq? Bir şey. Biz olmayandan bir il, iki il, üç il sonra belə bizi xatırlayanda kimsə deyəcək ki, adam kimi bir adamdır.